Salam, əziz uşaqlar və hörmətli valideynlər. Bugünkü dərsimiz samba rəqsi olacaq. Samba rəqsində biz daha yüngül hərəkətləri seçmişik. 6, 7, 8 yaşında uşaqlar ifa eləyə bilsin. Və mənə bugün Ayan kömək eləyəcək. Ayan balamız bütün hərəkətləri ayrılıqda göstərəcək. Sonra isə musiqi ilə ifa eləyəcək. Ayan, birinci hərəkətimizi zəhmət olmasa göstər. Bir və dayanırıq iki. Üç və dayanırıq dörd. Beş və dayanırıq altı. Yeddi və dayanırıq səkiz. Bu bizim birinci hərəkətimizdir. Çətin deyil, bir də təkrar eləyək ayaq. Bir və iki. Üç və dörd. Beş və altı. Yeddi və 8. Bu hərəkəti asta şəkildə musiqi ilə Ayan ifa eləyəcək. İndi isə başlayaq ikinci hərəkətə. Əsas hərəkət yana. Ayan balamız bizə əsas hərəkəti yana göstərəcək. Əvvəl musiqisiz. Başlayaq Ayan. 1 və 2 3 və 4 5 və 6 7 və 8 Əllərini qoy belə Ayan. Əlsiz zəhmət olmasa göstər, sonra isə əlindən keçərik. Bir də yana. 1 və 2, 3 və 4, 5 və 6, 7 və 8. İndi əllərini. Və 1 və 2, 3 və 4, 5 və 6, 7 və 8. İndi isə üçüncü hərəkətə keçək. Üçüncü hərəkət biraz maraqlı və şıltaqdır. Diqqətli olun uşaqlar. Bir və dayanırıq iki. Üç və dayanırıq dörd. Bir də bir və dayanırıq iki. Üç də artırıq əllərimizi və dayanırıq dörd. Bir də göstər zəhmət olmasa. Bir və iki. 3 və 4, 5 və 6, 7 və 8. Və bizim axırıncı hərəkətimiz qaldı. Burada isə öz ətrafına fırlanırıq. Bir tərəfə və əks tərəfə. Diqqətli olun uşaqlar. 1, 2, 3 və 4. Qaydırıq. 5 və 6, 7 və 8. Çox sağ olayım. İndi isə bütün 4 dənə hərəkəti birləşdirək. 1 və 2 və 3 və 4, 5 və 6 və 7 və 8 və 1 və 2 və 3 və 4, 5 və 6 və 7 və 8, 1 və 2, 3 və 4, 5 və 6, 7 və 8, 1, 2, 3, 4, 5, 6, 7 və 8. Çox sağ ol, Ayan. İndi isə həmən bu hərəkətləri hamısını bir yerdə göstər zəhmət olmasa, amma musiqi ilə asta şəkildə. Müzik
Bununla uşaqlar sizlə sağollaşırıq. Gələn görüşlərə dək.